Türkiyədə Rusiya səfirinin qətlə etdirilməsi iki ölkə arasında münasibətlərin gələcəyi ilə bağlı geniş müzakirələrə yol açıb. Rəsmi Moskva və Ankara hadisənin münasibətlərə təsir göstərməyəcəyini bildirir. Türkiyə və Rusiya arasında münasibətləri müzakirə etmək üçün Azərbaycanın Rusiyadakı keçmiş səfiri Hikmət Hacızadə Skype vasitəsilə bugün proqrama qoşulur. Hikmət bəy, proqrama qatıldığınıza görə sizə təşəkkür edirəm. Rusiyanın hadisələrə reaksiyası keçən il Türkiyə hərbi qüvvələrinin Rusiya təyyarəsini vurmasından sonra verdiyi reaksiyadan daha yumşaq oldu. Bunu nə ilə izah etmək olar? Axı, burada günahkar Türk hökuməti deyil. Keçən dəfə Türkiyə hökuməti bilavasitə əmr vermişdi ki, onlar bizim sərhədimizi pozurlar dəfələrlə. Biz xəbərdarlıq etmişik, qulaq asmırlar, vurun. Konkret əmr gəlmişdi. Burada isə bu hadisədə, səfirin qətlində Türk hökumətinin heç bir günahı yoxdur. Ona görə nahaq yerə kimsə Rus-Türk münasibətlərin gərginləşməsini gözləyir və proqnozlaşdırır. O mənə aydın deyil. Erdoğan mı əmr verib səfiri öldürməyə? Xeyr. Bu, hansısa başqa üçüncü qüvvədir, indi cürbəcür nəzəriyyələr gəzir. Biridir bu Nüsrə cəbhəsidir, biridir masonlardır, biridir, mən nə bilim, lüminatlardır, qərbdir. Amma Türk hökumətinin burada günahı yoxdur. Odur ki, əgər nəsə dəyişsə, onda o terrorist qruplara münasibət dəyişəcək. Onda Rusla Türk hökuməti masa arxasında oturub daha sıx əməkdaşlıq haqqında bir plan qəbul eləyəcək və daha çox maliyyə və fiziki qüvvə göndərəcək o həmən terroristlərlə mübarizəyə. Başqa burada nəticə çıxmır bu hadisədə. Bu qədər. Hikmət bəy, Rusiya və Türkiyə arasında münasibətlərdə son dövrdə gərginlikdən yaxınlaşmaya, yaxşılaşmağa doğru bir inkişaf müşahidə edilir. İki ölkə arasında münasibətlərin dinamikasını necə dəyərləndirmək olar? Bu çox mürəkkəb bir dinamikadır. Zamanəmiz özü də çox mürəkkəbdir. Belə bilirsiniz, orta statistik adam baş çıxara bilmir. Bir tərəfdən Rusiya çalışır öz gücünü, öz nüfuzunu şərqə uzatsın. Rusiya, Ermənistan, İran, Suriya oxunu möhkəmləndirsin və Suriyada qalsın, oradan yaxın şərqə öz siyasətini keçirsin. Digər tərəfdən qərb o oxu sındırmaq istəyir. İstəmir Rusiya, İran, Suriya orada onun strateji maraqlarına və onun qloballaşma siyasətinə mane olsun. Üçüncü tərəfdən Türkiyə. Türkiyənin iki məqsədi var. Birincisi, o qərblə həmən o məsələdə bərabərdir. Amma onun daha böyük başqa bir orada qayəsi var. O da Kürt dövlətinin onun sərhədində, Suriya torpaqlarında, ola bilsin İraq torpaqlarında müstəqil Kürt dövləti yaranmamasıdır. Türklər istəmir ki, orada bir belə bir dövlət yaransın. Dördüncü ya beşinci tərəfdən Qərb bu Kürt dövlətini istəyir. Rusiya da bu Kürt dövlətini istəyir. Hər ikisi elə bilir ki, bu Kürt dövləti onun əlində marionet olub və onun strateji istəklərinə yardımcı olacaq. Plazdarm kimi olacaq. Kürt qüvvələri iki yerə bölünür. Bir hissəsini PKK-nı Moskva idarə edir. O birisi hissəsini Qərb idarə edir. Bax, belə çox qəribə, qarmaqarışıq bir vəziyyət yaranıb. 4-5 dənə orada vektor var və oradan baş çıxarmaq çox çətindir. Bilmirəm, mən də nəsə bir aydınlaşdıra bildim ya, yox, amma görünür ki, çox dolaşıq.
Hikmət bəy, Türkiyənin son illər, xüsusilə də Ərəb baharından sonra yaxın şərqdə demokratiya modeli kimi rolunu tədricən itirdiyi deyilir. Türkiyənin gələcək rolunu necə görürsünüz? Bu, Türk xalqından çox şey asılıdır. Mən istərdim ki, Türkiyə yenə şərqdə demokratiya simvolu kimi qalsın, demokratiya nümunəsi kimi qalsın. 1 milyardlıq müsəlman aləmində 50 neçə, 60 neçə müsəlman ölkələri arasında yeganə stabil demokratiya idi Türkiyə. Düzdür, indi o mövqeyi itirir. Amma hələ hər şey qurtarmayıb. Hələ bilinmir nə ilə bitəcək bu məsələ. Mən istərdim ki, Türkiyə yenidən öz demokratik yoluna düşsün və davam eləsin bunu. Bəri başdan demək çətindir, amma biz çox narahatıq. Biz Türkiyəni çox sevirik, çox istəyirik və çox narahatıq Türkiyə üçün. Türkiyə bizim üçün bir mayaqdır. Bir işıqdır. Biz o işığa gedirik. O işıq da sönsə, Azərbaycan üçün həm maddi, həm mənəvi cəhətdən çox ağır olacaq. Çox sağ olun, Hikmət bəy. Təşəkkür edirəm müsahibəyə görə. Siz sağ olun. Sağ olun.